Salam əziz izləyicilərimiz, gözəl xanımlar, bir daha bizim evimizə və yeni vlogumuza xoş gəldiniz. Necəsiz əzizlər? İnşallah ki, yaxşısınız, həmişə də yaxşı olasınız, hər zaman dəyər verib izləyirsiniz. Allah hər birinizdən razı olsun və bu dəfə xüsusi olaraq bizi xaricdən izləyən həmvətənlərimizi salamlamaq istəyirəm. Allah sizlərin hər birinizi qorusun, çox sağ olun, izləyirsiniz. Və demək istəyirəm, Allah hər birinizi qərib ölkədə qorusun, Allah yardımcınız olsun. Və sağ olun ki, dəyərli zamanınızı ayırırsınız, bizləri izləyirsiniz. Azacıq da olsa vətənin qoxusunu, ətrini bizlərin vloglarımızdan alırsınız. Əzizlərim, bu dəfə də yenə vlog çəkməyə başlayıram. Bugün hələ qaynanan bizdədir. Ola bilsin ki, bu vloglar yenə öncəki vlogda demişdim, mən məsafə ilə paylaşılır 3-4 gündən bir. Amma hələ ki, hamısı bir həftənin içi olar belə günlərdir. Bugün də çəkiliş edəcəyim, qaynanan bizdədir. Belə, bugün də belə başladım, həyətə maşını yenə gəldi, meyvə tərəvə satan. Çıxdım, çox elə şeyə ehtiyac yox idi. Xiyar var, kartof, soğan hamısı var, biber. Badmıcan hələ evdə var, indi elə evdəki də bugün pişirəcəm. Belə çıxdım, daha maşın gəlmişkən baxdım ki, bəlkə nəyəsə ehtiyac var. Çıxdım, baxdım ki, elə lobya var idi. Yaxşı oldu, lobya aldım. Burada 2 kilodan çox gəldi. Elə nə lobyası var idi, mən götürdüm. 2 kilo yarım lobya gəldi. Pomidor da yenə az götürdüm. Və çiyələk də götürdüm, belə bir yeşik. Raf dönərləri belə ki, pomidor alıb, onu da sizə göstərim. Qabaqlar da alırdı bundan. İndi yenə alıb bunu. Bunu sədrətdən alıbdı, bazardan. Baxın, belə xırda narıncı rəngdə pomidorlardı. Hə, belə pomidor da çox almadım. Qırmızı pomidor da evdə var. Mən əsasən beləsini yox, xanımlar. O ki, belə enli, rozalı olur. Qazaq pomidor deyirlər, nəsə belə. O növünü daha çox xoşlayıram. Da maşında buydu, təzə yeşiklərdi. Biraz belə götürdüm. Amma o pomidor daha həm dadlı olur, həm yumuşaq olur, içi sulu olur. Bunlar da biraz bərkim olurlar. Nəyəsə bu qədər alış-veriş etdim. Və bugün də pişirəcəyimiz yeməyi belə ətləri çıxartdım. Bu, quzu ətidir. Əslində, Raf dünən axşam kebab çəkmək istəyirdi, amma qaynanamı digər qaynım gil çağırmışdı olaraq qonaq getdi və axşam gec gəldi. Ona görə bunu dünən pişirəcəkdik. Da bu təxirə düşdü. İndi buzluğa qoydum ki, aşağı qoysun, dedim, xarab olar. Amma əslində, kebabın ətini buzluğa qoymazlar da, neyim, qoydum ki, xarab olmasın. Belə bir kilodan artıq ola belə ətdir, quzu ətidir və 2 dənə belə xırda toyuqdur. Qaynanam üçün belə kebab çəkmək istəyir. Belə, bugün axşamında yemək bu olacaq. Gün ortaya badımcan hazırlayacağım. Badımcanım var. Qeşək qatıq sarımsaqlı, keşnişli, göyətli belə bir badımcan yemək hazırlayacağım. Belə, hələlik bu qədər. İnşallah növbəti nələrsə edəndə çəkiliş edirəm sizlər üçün, əzizlərim.
Evdən çıxdım, xanımlar bütün işlərimi gördüm. Belə yüngül var bir gəzim. Nurayın hazırlıqdan çıxan vaxtına qədər gedim bir quruq eləyim, gəlim havada çox soyuqdur. Mən bu videonu paylaşımda bəlkə də isti havalara təsadüf edəcək, amma indi soyuqdur. Qülafət bacım da çıxmadı, o hər gün çıxmır. Bəzən mənə görə çıxır ki, yoldaşda gedək. Gedim bir dənə quruq edim, gəlim durum Nuray orada gözdüm, Nuray çıxsın gəlim evə. Raf da gəlmişdi, evdə idi. Gidək kebabımızı çəkək. Belə xanımlar. Havaya baxam, göyə baxam. Hava necə qaradı. Bu turbalar su turbalardır. Bilirsiniz ki, Biləcərdə su yaxşı olur. Sudan boluq. Heç vaxt kəsilməz. Həmişə naturdan yaxşı suyumuz olur. Belə telefonu söndürüm, gedim mən quruq edim. Evə qaydım. Görüşərik. Bu bizdə yanımızdakı almaqiddir, balaca almaqiddir. Qaydanda buradan yumurta alacaq. Raf yumurta almaq adına çıxıb. Hədi düzün alarsa. Belə. Bizdə burada elə bir əhali çoxdur, adamlı çoxdur. Telefon açıb belə çəkmiş, çəkiliş etmək olmur. Hər bir insan keçir. İstəyirsən ki, telefon açasan, yenə kimsə keçir, ona görə olmur rahat çəkiliş etməyə. Amma vloglara bəzən baxırdım, düz vaxtım onda baxanda görürüm, xanımlar çəkirlər. Heç bir insan keçmir, amma bizdə burada çox adam. Baxın, bu ağacın ətri o qədər gözəldir ki, bilmirəm, adı nədir, şəmsi dəfə dedi. Baxın, nə qəşəngdir. Hava çox soyuqdur, əsildir, elə qış, kurtka giyinəcək havadır. Burası adam uşa abırlanır, həyalanıram ki, belə kurtkaları yub götürmüşəm. Təzdən kurtka çıxardım. Bu gün həftənin birinci günündür. Bilmirəm, 7 may 7 yanından çıxdım. Belə, bura uşaqların məktəbidir. Arxa qapaçı olandı, hə, uşaqlar bizimkilər də buradan çıxırdı. Bizimkilər birinci sinifdədirlər. Baxın, xanımlar, bu məhlə arası yol var. Mən Axsara tərəfə də gedə bilərdim belə oyandan. Prost orada adam çox olur. Başından keçən, ona yol versən belə, yəni yürüşə biraz narahatçılıq olur. Çox zamanda tanış xanımlar çıxır qarşıma, izləyicilərim çıxır. Belə söhbət edirik deyə. Ona görə bu aralıqda adam az olur, olmur da demək olar ki, rahat gedirsən özünsən, nə maşına yol vermirsən, nə adamlara yol vermirsən. Onu deyim ki, artıq belə deyim də, düzdür, xanımlar mənə yazdılar ki, elə də çəkin yoxdur, normalsın, əlbəttə bilirəm, bəli xanımlar, elə də abara bir çəkin yoxdur, sadəcə olaraq yenə hər kəs özü-özündə daha yaxşı bilər. Yəni, geyimlərimdən bilirdim ki, bəzi geyimlərimi mənə xoşlamadığım kimi qalırdı, istəmirdim ki, geyimlər mənə pis qalsın, necə deyim, dar qalsın. Artıq istədiyim vəziyyətdəyəm, sadəcə olaraq çalışacam ki, sağ olsun, Rauf da mənə şərait yaradır. Hər axşam, düzdür, ən yaxşısı səhərdir yürüşə çıxmaq. Mama, məsəl üçün, səhər durur namazını qılır, sübh namazından sonra gedir parka, parkda yanlarında ağaclıq, yaşıllıq. Yürüşdən də əlavə o ki, təmiz hava, oksigen ki, udursan, o qədər xeyirdir. Allah mamanın canına dəyməsin. Çox şükürlər olsun, maşallah olsun. Sağlığında heç bir problem artıq yoxdur. Həmişə yüksək təzyiq olurdu. Narahatçılıqlar olurdu, indi çox yaxşıdır. Biz də çox rahat oluruq mama üçün. Sözüm ona gətirəm ki, mən də istəyərdim. Səhərlər çıxasan, gezəsən. Heç səhər olsun, axşam olsun. Bizdə burada elə yaşıllıq, elə bir gözəllik yoxdur da belə hava baxımına, yaşıllıq ağac baxımına. Elə bu vaxtlarda çıxıb gəzmək olar. Yəni, sağ olsun, Rauf mənə bu şərait yaradır ki, çıx, gəz, işlərimi qutar. Allah, mən evə gəlməmişdi olsa, yeməyin içməyin hazırdır, sən çıx, yürüş belə. Gəlirəm, deyil onsuz da. Yəni, həyat tərzi mən azından çevir, deyir, gündəlik çıx, gəz. Onu da deyim, həmin çəkimi atmışam biraz. Həm də ki, belə çıxıb yürüş edirəm, xanımlar, heç baş ağrılarım yoxdur, heç təzgim yüksəlmir.
özümü yaxşı hiss edirəm. İş görərkən, danışarkən çox elə yorulmuram. 1-2 kilo da olsa insana o təsir edir, özünü göstərir. Hə, belə xanımlar. Çox elə çəki atmadım, amma şişkinlik var idi da bədənimdə özüm hiss edirdim. Tərəzi baxımından belə 3 kiloya qədər çəki atmışam. Amma zahirən baxanda hamı deyir, azı 5-6 kilo atmışsan. Amma yox, 5-6 yox, 3 kilo atdım, artıq normalam. Özümü də yaxşı hiss edirəm, belə rahatam. Sadəcə olaraq çalışacağım axşamlar. Çox da olmasa, ən azından çıxım, belə bir kuruq edim, evə qayıdım. Həm də çıxanda boş çıxmıram. 50 dolu, daha doğrusu 50 dolu qayıdıram. Yolda çıxırsan, baxarsın, harada nəsə var, sveşdir, ucuzdur, geçəkdir. Və yaxud ürəyim istəyir, bazara dönürəm. Və yaxud nəsə qeym alıram özümə, misal üçün də mağazinlərdə keçirik, qiymətləri verirsən. Yəni, insan biraz nələrsə görür. Belə deyim də, xəbərin olur, harada nə var, nə yox. Yoxsa da bütün günü evdə. Özüm də təmbəlləşmişdim. Bəzən çıxırdım harası nəyəsə üçün gedirdim, evə qayıdırdım, baş ağrısı məni öldürürdü. Amma indi yox, budur. Bu qədər gedirəm, gəzirəm, gəlirəm. Baxın, bura uşaqların poliklinikasıdır, 11 sayılı. İndi yaxşı, özümü yaxşı hiss edirəm. Havaya baxın, necə soyuqdur. Soyuqdur. Çox soyuqdur. Gerə bir tarafda qutqamı giyinərdim, ən azından o şifalərdə idi, giyinmədim. Belə, indi belə düz gedəcəm, axara qədər oradan yolu dönəcəm, o yandan gələcəm. İyi, gedib Nuray orada gözləyəcəm, sizə çox gəzməyəcəm. Amma bəzən elə olur ki, bu yolu mən 2 dəfə ya 3 dəfə gəzirəm. Çox vaxtı da olur ki, belə o yanına belə dönürəm, bazar tərəfə çıxıram. Yəni, burada yaşayanlar bilir, bazar tərəfində girsən, orada bu yol boşdur. Yəni, mane olan olmur. Ha, belə xanımlar. Bu da mənim Biləcərski yürüşüm. Amma burada bazarın girişidir. Burada bazara keçmək olur. Yəni, mən boş durmadım. Dedim, baxdım ki, vaxtı hələ var. Dedim, gedib Nuray orada boş durub gözləməkdənsə, qoy yolumu daha çox uzadım. Bazar tərəfə qalxdım. Dedim, yolun qoy, çox olsun, yürür yolun. O yanda bazardır, bu yana da düşürük aşağı yolumuza. Yəni, yolunu biraz uzatdım. Dəhşət soyuqdur. Baxın, bu yaşıllıqlar var. Bizim ata evimizdə olanda, baxın, buralar oranı xatırladır məni. Bizim də çəpərimiz, əqarudumuzun kənarları, baxın, belə bu yaşıl otlanırdı. Həm belə sakitçiliyi, bura köhnə məhlələrə oxşur. Bizim yaşadığımız yerlərə oxşur. Buradan belə keçməyi çox sevirəm. Buradan da çıxmaq olur. Yenə buradan gedin. Baxın, oxşuyur bura bizim köhnə məhlələmizə. Nə qədər çox gəzməyə çalışdınız, yolumuzu atdınızsa, yenə tez gəldim. 8-ə 10 dəqiqə, 19 dəqiqə geçdi, mən gəldim, çatdım. İndi haradasa 10 dəqiqə, az 10 dəqiqə gözləməliyəm. 8-in yarısı qədər hazırlıq, amma elə olur ki, 5 dəqiqə almış, 20 dəqiqə almış düşürlər. Kapşonum yoxdur. Başım dondu. Dedim, ölçikam, dedim, ölçikam. Yağış başlayır. Tez ilə çataq, yağışa düşməmişim.